Gəncə şəhər Baş Polis İdarəsinin Nizami rayon Polis İdarəsinin ərazisi üzrə polis bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şəhər ərazisində silsilə uğurluq hadisələri törədən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə aparılan araşdırmalar da müəyyən edilib ki, Gəncə şəhər sakini əvvəllər məhkum olunan Elşən Cəfərov cari ilin müxtəlif vaxtlarında şəhər ərazisindəki ondan çox mənzil və fərdi yaşayış evlərini qeyri-qanuni yolla daxil olaraq orada ümumi dəyəri 1000 manatdan çox olan su qurğularını uğurlayıb. Zindanlardan götürüp aparat değerlendirmezden satırdım. Tanımadım adamları. 50 malda 20 malda su malından. Ben bahası 35 malı. Elşən Cəfərov saxlanılaraq maddi sübutlarla birlikdə istintaqa təhvil verilib. Faktlarla bağlı Gəncə şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.